Azərbaycanda həftə sonu tətbiq olunan sərt karantin rejimi bugün səhər saat 6-dan bitibdi və Bakının ən gür nöqtələrində, o cümlədən metro stansiyalarının ətrafı və bazarların ətrafında əsl canlanma müşahidə olunur. Dayanacaqlarda, bazarlarda, metro stansiyaların ətrafında insan sıxlığı olduğu halda sosial məsafəyə riayət edən azdır. Ölkədə qapalı yerlərdə maska taxmaq məcburi olsa da hələ də qoruyucu vasitələrdən istifadə etməyənlərə rast gəlinir. Gətirilən arqumentlər isə əsasən bəhanələrdir. Maskadan istifadə edirəm, amma avtobus istifadə edən istifadə edə bilmədim də. Ya, maska əlimdədir. Mən bürəyim sıxılır ona görə. Dünya Səhiyyə Təşkilatı maska istifadəsi ilə bağlı yeni təlimatları açıqlayıb. Təlimatlara görə infeksiyanın yoluxma təhlükəsi yüksək olan bütün ictimai yerlərdə maskaların istifadəsi zəruridir. Təşkilatın maska istifadəsinin əhəmiyyəti ilə bağlı yeni tövsiyələri akademik çalışmalarla sübut edilib. Son dövrlər ölkədə koronavirusa yoluxma göstəriciləri sürətlə artır. Son bir neçə gündə sutkalıq yoluxma halları 300-dən çoxdur. Bununla belə bəzi insanların maskadan istifadə etməməsi qaydalara laqeydliyi ictimai qınağa da səbəb olur. Körpə uşağı da çıxardırıq. Maske ilə, böyüklər də hamısı. Biz xalqımızı qorumalıyıq, kızım. Özümüzü qorumalıyıq. Mən yaşlıyam, özümü fikirləşmirəm, ancaq körpələri fikirləşirəm. Münasibətim yaxşıdır. Qınıyıram, əlbəttə qınıyıram. Məsafə də saxlanmalıdır, maska da taxılmalıdır. Deyilən dövlətimizin tələb elədiyi, qoyduğu o təbibin, bir də o qərargahın qoyduğu qayda qanunlara əməl olunmasının tərəfdarıyam. Əlbəttə ki, qınıyıram. Hamının üçün vacibdir. Bütün uşaqlarımız üçün, hər kəs üçün. Azərbaycanda tətbiq olunan sərt karantin rejimi bitsə də koronavirus təhlükəsi qalır. Bu səbəbdən də qoruyucu vasitələrdən istifadə etmək, o cümlədən sosial məsafəyə riayət olunması hələ də aktualdır.